Türkiyədə ixtişaşlar zamanı isə xəsarətlər olunub, alanlar olub. Burada aranı qarışdıran futbol oyunu olub. Fənərbaxça və Qalatasaray klublarının azarkeşləri arasında eyni vaxtda ölkənin müxtəlif şəhərlərində toqquşmalar baş verib. Türkiyə Süper Liqasının əzəli rəqibləri Fenerbahçe və Galatasaray klubları arasında keçirilən derbi maçı ölkənin müxtəlif şəhərlərində ixtişaşlara yol açıb. İstanbulda Fenerbahçeyə məxsus mağazada alış-veriş edən bir kişini döyən Galatasaray tərəfdarlarına polis əngəl olmağa çalışıb. İnsident maçdan əvvəl Galatasaray fanatları kütləvi şəkildə stadiona doğru gedərkən baş verib. Polisin müdaxiləsindən sonra isə Qaltasaray tərəfdarlarından biri iki polisi bıçaqlayıb. Yaralı polislər yaxınlıqdakı xəstəxanalara yerləşdiriblər. Asayiş keşikçilərini bıçaqlayan fanatın axtarışları başlanılıb. Ərzurumda da derbi maçı sonrasında qalibiyyət coşkusu yaşayan Qaltasaray tərəfdarları ilə məğlub Fənərbahçe fanatları arasında qarşı durma olub. Cümhuriyyət küçəsində qələbəyə sevinən sarı-qırmızılı tərəfdarlar klubun himnini oxuyaraq müxtəlif şüarlar səsləndirib. Küçə boyunca yürüyüşə başlayan Qalatasaray tərəfdarları yolun qarşı tərəfində Fənərbahçe fanatları ilə üz-üzə gəlincə tərəflər arasında kütləvi dava düşüb. Polisin ixtişaş əleyhinə vasitələrlə etdiyi müdaxilədən sonra aksiyanın qarşısı alınıb. Oxşar mənzərə Vanda da yer alıb. Burada da sarı-qırmızılı tərəfdarlar küçələrə axışıb. Mərkəzi küçələrin birində onlar rəqib komandaların fanat orduları ilə üz-üzə gəlib. Gərginliyin yaşandığı olaylarda alışqan materiallardan istifadə olunub. Yozqartda isə maçdan sonra kütlələr arasında qarşılıqlı ittihamlar tezliklə əlbəyaxa davaya çevrilib. Hadisə yerinə gələn polislər tərəfdarları dağıtmaq üçün gözyaşardıcı qaz və rezin dəyənəklərdən istifadə edib. Hadisə nəticəsində bəzi tərəfdarların bibər qazından halları pisləşib. Polisin müdaxiləsindən sonra burada da ixtişaşlar dağıdılıb.